Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcək. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Hoş izləmələr. Koç, bugün o qədər parıldayırsan ki, heç kim bunu inkar edə bilməz. Gün ərzində özünüzü həyatın mərkəzinə qoyun. Diqqəti cəlb etməkdən qaçınmayın. Normalda səhnə arxasında qalmağa üstünlük versəniz belə, bugün özünüzü pərdənin qarşısına atmağın vaxtıdır. Bunu sadəcə diqqət göstərmək deyil, bacarıqlarınızı sübut etmək üçün bir fürsət kimi düşünün. Bütün zəhmətinizə və layiq olduğunuz gələcəyə görə bunu özünüzə borçlusunuz. Eşk həyatınızdakı təlatümlər sizi kariyeranızdan yayındırmamalıdır. Buğa. Hər şeyə yüngülvari yanaşmaq bəzən tənbəllik kimi qəbul edilsə də, hazırda ediləcək ən ağıllı şey elə budur. Nəzarət edə bilməyəcəyiniz şeylər barədə narahat olmaq üçün vaxtınızı və enerjinizi sərf etmək əvəzinə onları düşünməyin. Qarşıda sizi uzun ömür gözləyir və bir müddət sonra yaddaşınızdan silinəcək insanların sizi ruhən yormasına izin verməyin. Psixi sağlamlığınıza diqqət yetirin. Başqa bir maceraya başlamazdan əvvəl hər şeyin qaydasında olduğundan əmin olun. Bəzi insanlara həddən artıq dözürsünüz. İndi hər şeyi dəyişməyin vaxtıdır. Əkizlər, bugün xüsusi insanlarla ünsiyyətdə olacaqsınız. Qəribə bir cazibəniz var, sizə nə isə verə biləcək insanları cəlb edirsiniz və varlığınızla onları heyran edirsiniz. Maliyyə məsələlərində bir az canınız sıxıla bilər. Qeyri-müəyyənlik və problem ehtimalı sizi real problemlərdən daha çox qorxudur. Kiçik şeyləri çox düşünmək yerinə böyük planınıza zaman ayırın. İnamla çıxdığınız bu yolda kiçik uğursuzluqların sizi dayandıra bilməyəcəyini anladığınız zaman özünüzü daha yaxşı hiss edə bilərsiniz. Xərçəng. Bugün gözlənilməz qazanc əldə edə bilərsiniz. Bu gözəl sürprizlə əhvalınızı yüksəldəcək. Bəzi narahatlıqlarınız öz-özünə yox olacaq. Bir müddətdir ağlınızda olan etmək istədiyiniz, amma başlaya bilmədiyiniz bir şey varsa, bugün ona başlayacaqsınız. Yola çıxdığınız zaman ən çətin addımı keçmiş olacaqsınız. Motivasiyanızı artırmaq üçün özünüzə bir yoldaş axtara bilərsiniz. Hətta sizinlə eyni fikirləri və həvəsləri paylaşan birinin olduğunu bilmək yaxşı ola bilər. Daxili hesablaşmanızın çətin olacağı bu gündə ətrafınızda çox insanın olması tövsiyə edilir. Şir, adi temp bugün sizin üçün kifayət etməyə bilər. Siz enerji ilə dolusunuz və bunu gündəlik işlərlə bitirə bilmirsiniz. Gündəlik işləri unudun və əsl özünüzü ortaya qoya biləcəyiniz işlə məşğul olun. Uşaqlıq arzularınızdan birinin gerçəkləşdiyinin şahidi ola bilərsiniz. Ətrafınızdakı hər şeyi, oxuduqlarınızı, danışdığınız insanları, olduğunuz yerləri sizi təkmilləşdirmək üçün hər şeyi tənzimləməlisiniz. Bugün açdığınız qapılar kifayət qədər yaxşı yerlərə aparma potensialına malikdir. Ona görə də şansınızdan maksimum istifadə edin. Qız, axar suyu, çayı idarə edə qarşını ala bilərsənmi? Əgər başınıza nə gələcəyini təxmin etməyə çalışırsınızsa, ətrafınızdakı hər kəsin reaksiyalarını bildiyinizi düşünürsünüzsə və buna uyğun hazırlıq görürsünüzsə, uğursuzluğun ola biləcəyi mümkündürmü sizcə? Başqalarının yerinə qərar verməyin. Özünüzə güvənin. İşləriniz rəvan getməsi üçün həyatı axarına buraxın. Belə olan halda xoş sürprizlərlə də qarşılaşa bilərsiniz. Hər şeyin yaxşı getməsi üçün bütün məsuliyyəti üzərinizə götürməyin. Üzərinizə düşəni edin. Qalanını başqaları düşünsün. Videonun davamı ikinci hissədədir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.